Görəndə kimlərə salam verim ki? Bu dünya əskiyin kəm oyunudur. Yaxşını yamanda ayırd edim ki, görəndə bilim ki, nəyin quludur. Nəyinə güvənim? Nəyinə qanım? Hərə öz havasını çalıb oynayır. 100 məzhəb dolanır bəşər üzündə, insan çirkabında zaman bulanır. Mən Allah deyiləm, Tanrı deyiləm. Əlimdə nə hökmüm var ki, kiməm ki? Mən necə tanıyım Allah sevəni, ovcumun içini iyləmirəm ki? Zənn edək bəşərin anası Allah. Yerə toxum səpir, insanlıq əkir. Bu qədər insanlıq bir anadansa, bəs niyə doğmalar ögeylik çəkir? Biri şeytan gəzir Allah evində. Daş alıb şeytan atacaq indi. İblis məskən salıb öz ürəyində, daş atıb arzuya çatacaq indi. Elə yoxa çıxıb kələfin ucu. Biri 5 deyəndə biri 3 dedi. Namaz can üstədi, qalmayıb gücü. Biri əl bağladı, biri aç dedi. Biri ağdan dedi, biri qaradan. Biri də danışdı havadan, sudan. Hələ ki bu işə səbr edir Allah, elə bil mat qalıb ulu yaradan. Hələ biz deyəni çaldırır zaman, hərə öz havasın oynasın Allah. Hələ səbir kasan qaynayır Allah, bizə rəhmin gəlsin, daşmasın Allah.